Salam, ey qürurlu və şərəfli Azərbaycan xalqı! Torpağının altı səni qoruyan şəhidlərinin Rusiya tərəfindən axıdılan qanları. Xəzərinin içi isə belində samavar bağlanaraq işgəncələr altında sənin haqqını qoruyan öndərlərinin və aydınlarının sümükləri, həm də neftin, qazın, qızılın və tükənməz sərvətlərinlə doludur. Ancaq əfsuslar olsun ki, bu böyük maddi pullar bir qrup qudurğan, yekəxana və pul görməmiş məmur ordusuna nəsib oldu. Daha doğrusu, hikkələri ilə hələ ki xalqa divan tutaraq vaxtlarını uzada bilirlər. İqtidardakı bir çox xalqa xəyanətkarlıq edən cinayətkarlar, Rusun altının ayağının altını yalayan indiki başevik qırıntıları Azərbaycan xalqının sərvətlərini qarət edə-edə o qəzəbli günü bir qədər də uzadırlar. İç mal elə bunun üçün var. Xalqın yanında olmuşuq və Kanal 13 olaraq şərəfli və uca xalqımızın yanında olmağa davam edəcəyik. Niyəmi? Çünki bunu özümüzə milli mənəvi borc bilməyimizdən əlavə. Bu xalq qədir bilən xalqdır. 15-ci yüzillikdə Nəsiminin dərsini soydular ancaq bu xalq 500 ildir onu ədəbiyyatına daxil edərək yaşadır. Nəsillərdən nəsilə ötürüb övladlarına öyrədir. Babəkin qollarını 838-ci ilin martında kəsdilər, ancaq bu xalq 1200 ildir gələ-gələ onu da öz dirənçli, mərdoğlu kimi bağrına bastı. Tarixinə daxil edib oxudur, yaşadır və müsbət örnəklər olaraq qəlbində tutur. Rusun ayağının altını yalayan indiki iqtidardakı bir çox başevik qırıntılarına sözüm o olsun ki, bu xalq Cavad xanı yetişdirən xalqdır. Ölümündən qorxmayaraq Gəncə cəmatımızla birlikdə Sisyanova dirəniş göstərdi. Ey iqtidardakı cinayətkarlar, o sizin kimi qızıla bürünüb Rusun qucağında oturmağı yox, xalqın şərəfini qorumağı və yanında yer almağı seçdi. Milli xanımız vizit kartı olaraq min illik tarixi örnək yaratdı. Rəşadəti ilə işğalçı Qaniçən Rus Sisyanova cavab məktubunda Gəncəni mənim qəbrimin üstündən keçərək ala bilərsən, demişdi xanımız cavab. Və rəqbin gücündən və ölümündən qorxmayaraq dirəndi və nəticədə tarixdə bir-iki dəfə yenildiyi deyilən həmin bu qatil Sisyanovu Bakı darvazalarının önündə öldürərək bu torpaqlar sənə imperiya yox, ancaq məzar ola bilər, mesajı verilir. Bəli, keçmiş Şəki xanı Ümmə xanı kimi Rusiyaya kukla olan illərdir radikalcasına vəzifədən qopmayaraq yüksək kreslo hərislərinin dərs alacağı encə örnəklər var. Tarixdən yadımdadır ki, Sisyanova layiqli dərsi verildikdən sonra iqidlərimiz Sisyanları yandaşı polkovnik Eristovu da öldürərək bu xalqın necə iqidlər yetişdirə biləcəyini ortaya qoyublar. Sonda isə nə olur? O böyük imperiyanın tulaları, köpəkləri vətən oğullarının mərdliklə dirənişi sayəsində döyüşdə güllənərlər. Qorxudan pərən-pərən düşürlər. Sisyanovun isə başı kəsilərək gərəkən adresə yollanılır və Sisyanın əsas adamlarından olan Zavalişin ali komandanının ölüm xəbərini eşidib tələm-tələsik desant qoşunlarını gəmiyə doldurub arxasına da baxmadan qaçır. Beləcə biz Azərbaycanlılar Rusiyaya sənin tarixdə ən məğlub edilməz sərkərdənin başını bədəndən ayıra bilən xalqıq mesajını vermiş olduq. Bəli, 11 iqlimdən 9-unun bu bərəkətli torpaqlarda olması Allahın bizə bir lütfüdür. Nefti, qazı, qızılı və çoxsaylı səxavətli mərd, zəhmətkeş insanları ilə Azərbaycanımızda biz o üfüqlü, demokratik ölkəmizi quracağıq. Allahın lütfüdür ki, müsəlman dünyasında ilk demokratik cümhuriyyəti biz qurmuşuq. Qadına ilk dəfə seçki hüququnu biz verdik. Demokratiyanın cığırlarını biz açdıq. Nizamisi ilə dünyada, ədəbiyyatda, üzeri ilə isə musiqidə zirvələrə yüksələ biləcəyimizi göstərdik. Mədəniyyətə yön verdik. Azərbaycan damğasını bastıq. Tarixin ən uzun ömürlü dövlətlərindən birini, Şirvanşahlar dövlətini 640 ilə yaxın ayaqda tutaraq tarixi gücümüzü, Səfəvilərlə isə necə geniş bir milyonlarla kvadrat kilometrlik imperiyanı qurub idarə edə biləcəyimizi hələ 500 il öncə ispatlamış xalqıq. Bizə öz nağılları ilə ömürlərini uzatmaq və günahı xalqa atmaq üçün Azərbaycan xalqı demokratiyaya hazır deyil deyən Novruzovlar, Qüdrət Həsənquliyevlər tarixi açıb öyrənsinlər, xalqa yalan danışmasınlar. 101 il öncə qurduğumuz demokratik ölkəmiz onlar üçün ən yaxşı cavabdır. Türk kökənimizlə 300 milyonluq geniş bir topluma açılma fürsətimizlə Çindən Mərkəzi Avropaya qədər öz irqimizdən olan insanlarla soydaş olan böyük və uca bir millətik biz. Nə təsadüfdür ki, insan qatili Sisyanovun Bakıda öz layiqli dərsini almasından tarixi günləri ilə bu videonun yayınlanması təxminən üst-üstə düşəcək. Ona görə də tariximizi sevməliyik. Necə deyərlər? Tarixini bilməyən millətin tarixi təkrarlanır. Verilişimiz davam edir. Studiyada Arzu Sayadoğlu, efirdə isə iç mal verilişidir. Yanlış anlayanlara daha bir xatırlatma edim ki, mal deyirik, amma bu damarlıq və damazlıq mal deyil. Bu maldır. Yəni material, gerçək və real.
Bu buraxılışımızda özəl olaraq onu qeyd edim ki, Azərbaycanda keçirilən parlament seçkiləri ilə bağlı bir çox jurnalistlər kimi biz də seçki dönəminə köklənmişdik. Bu səbəbdən də bu buraxılışımızda həmin xəbərlərə daha çox yer verəcəyik. Son vaxtlardan ən yadda qalan xəbərlərindən biri əzəli torpaqlarımız olan Qarabağa ən çox qanunsuz səfər edən ölkə vətəndaşlarının adlarının açıqlanması oldu. Xəbərdən məlum oldu ki, bu ölkələrdən ikisi işğalçı Rusiya və işğalçı dəstəkçisi Fransadır. Qondarma Qarabağ rejimi ilə sözdə Mədəniyyət, Gənclər və Turizm Naziri Lernik Ovanisyanın sözlərinə görə 2019-cu ilin yanvarından dekabrına dək işğal olunmuş ərazilərimizə 41.963 əcnəbi ziyarət edib. O bildirib ki, 2018-ci ildə bu rəqəm 28.588 olub. Turistlərdən 19.160-ı, təbii ki, Rusiyadan, 1.661-i Fransa vətəndaşlarındandır. Yuxarıda adlarını çəkdiyimiz ölkələr üstəlik riyakarcasına atətli təşkilatlara da liderlik edirlər. Atətləri də, at ətləri də özlərinə qalsın, ancaq bizim bu ət ataraq atət adlı təşkilatdakı böyük güclərin dəstək verdiyi dığalara qalib gələcəyimizə adım kimi əminəm. Ancaq bu çürük yap siyasi sistemi ilə yox, xalqımızın mariflənmiş, ağı qaradan, qaranı ağdan seçə bilən və eynisi ilə dəyərləndirməyi bilən siyasi partiyaların demokratik, hakimiyyətimizlə və siyasi partiyalarımızla. Yeri gəlmişkən, tez-tez yolda və sosial şəbəkələrdə özümlə bağlı mesajlar alıram. Fəaliyyətimin digər qismini və həyatımın əsas hissəsini sərf etdiyim YouTube-dakı sevdiyim araşdırmalarımla Arzu Sayadoğlu videoları YouTube kanalımdan izləyib, çalışma fəaliyyətimlə birbaşa öz gözlərinizlə geniş şəkildə tanış ola bilərsiniz. Davam edirik. Son vaxtların ən diqqət çəkici xəbərlərindən biri də Keçmiş Səhiyyə Naziri Həkim Əli İnsanovun aylar öncə yaratdığı Haqq Ədalət adlı partiyasının, yəni HƏP-in qurultayını keçirməsi oldu. Yaradılmasından cəmi 2 ay yarım ötsə də Həkim İnsanovun HƏP-i görünür hakimiyyət üçün əməlicə HƏP-ə çevrilə bilib. Bu HƏP-in baş ağrı yoxsa qarın ağrısı HƏP-i olduğunu zaman sonra biləcəyik. O başqa söhbətin mövzusudur ki, bu ölkədə müxalifətdəki əlilər hakimiyyətin qorxulu kabusu olmaqla baş ağrısına çevrilməyi bacarır. Məsələ burasındadır ki, adlar eyni olsa da strategilər fərqlidir. Yadımdadır, Haqq Ədalət Partiyası hələ ilk yaradıldığında müxalifətdən qripliyib HƏP çiliyənlər də olduğu iqtidardan ənənəvi olaraq qarayaxma ilə qopçuluyanlar da iqtidarın qarın ağrı dızıqlarına və vızıltılarına aldırış etmədən xəbərə davam edirəm. Baxaq, İnsanovun insanlıq adını və dəyərlərini öz partiyasının adında daşıyan bu partiya haqsız və ədalətsiz ölkədə tam da bu gərəkən boşluğu doldura biləcəkmi? Həpi dedim, həp bərabər olmağı da unutmayaq. Hər şeyi tək müxalifət etməlidir deyə sosial məsuliyyətdən qaçınmayaq. İnsanovun partiyası ilə bağlı xəbərə adlayaraq bildirim ki, keçmiş nazirin partiyasının qurultayına siyasilərin və qələmdaşlarımızın dəvət edilməməsi də gözlərdən yayınmayıb. İlk qurultaydan sosial şəbəkə vasitəsilə yayımlanan informasiyada HƏP-in şəhər və rayon təşkilatları, təşkilati və cari məsələlər danışılıb. Keçmiş nazir öz çıxışında HƏP-in yaranmasını zəruri edən səbəblərdən danışıb. Sonda səsvermə yolu ilə sabiq nazir partiyanın sədri seçilib. Böyük qayğılara bu fikri düşünməmək olmur. Keçmiş korrupsiyonerdən yeni demokrat çıxacaq ya yox. Son vaxtlarda Meydan TV-nin paylaşmış olduğu bir statistik xəbər də diqqətimdən yayınmadı. Məlum oldu ki, nefti, qazı, qızılı olan zəngin ölkəmiz orta aylıq əmək haqqı baxımından keçmiş Sovet ölkələri ilə qarşılaşdırmada ən aşağılarda yer alır. Məlumat üçün deyim ki, Rusiya vətəndaşları aylıq olaraq 743 Amerikan dolları, Belarus 511, Qazaxıstan 475, iqtisadiyyəti zəifləyən Ukrayna 441, qonşu Gürcüstan 399, blokadada neftsiz, qazsız olan və dağıldığı iddia edilən Ermənistan 372, Azərbaycan vətəndaşları isə 355 dollar alır. Son artımlardan sonra özü də və bu 355 dollar rəqəmi də hökumətimizin verdiyi statistik rəqəmdir. Ölkəmizi iflas və tənəzzül etdirdiyi və xalqımızı yavan çörəyə məhkum etdiyi üçün YAP iqtidarı xalqa izahatını verməlidir bu rəqəmlərin. Niyə azərbaycanlılara ermənilərdən daha az maaş verərək düşmən ölkənin vətəndaşlarının ürəyini sevindirirsiniz? Statistikadan söhbət düşmüşkən, bu yaxınlarda dünya ölkələrinin 2019-cu il üzrə demokratiya indeksi açıqlandı. Norveçin liderliyi etdiyi demokratiya göstəriciləri sıralamasında yapın iqtidarda olduğu Azərbaycan 162 ölkənin yer aldığı siyahıda 147-ci sıradadır.
İnqilabla xalqın hakimiyyətə gətirdiyi Paşinyanın rəhbərliyi etdiyi Ermənistan 86, qonşu Gürcüstan isə 89-cu yerdədir. Yenə də ermənilərdən geri qalırıq, 147-ci yer. Arada haqlı olaraq sorğuluyursan ki, hökumətdə biriləri sanki qəsdən erməniləri sevindirmək üçün bu antidemokratik olaraq xalqı baskı və zülm altında saxlayır. Başına döndüyüm ay uca xalqım, adətdir soyalar məmurlar sizi, güclü yumruğunla bir qalx ayağa, zalımı, oğrunu göndər qubbağa. Bu da mənim sizə şeirli cızmaqaram. Allah Aşıq Ələsgərə rəhmət etsin, Ay Gözəl Pəri əsərində bu məsələdən danışır. Mən də bunu öz improvizasiyamla sizə təqdim etdim. Verilişimiz içində bunu mütləq bildirim ki, videolarımızı sonacan, ancaq sonunacan izləyib, bəyənib, yorumlar yazıb və paylaşsanız, daha yaxşılarını yazaram sizin üçün. Soyalar dedim, yadıma sağlar düşdü. Siyasətdə sağ əsasən iqtidar anlayışını ifadə edir. Adı üstündə sağ. Sağ ey sağ, sağ ki sağasan. Qazı var, nefti var, qızılı var, kürüsü var bu ölkənin. Var oğlu var, nəyi yoxdur ki? Üzümü iqtidardakı sağanlara, bəzi canavarlara, qurtlara, sağsağanlara tuturam. Xəzərin altı da sizindir, üstü də sizin. Sağalmaz sağçılarımız soldan, elə həm də solçulardan şikəstdir. Ancaq əndişələnməyin, düzələrsiz. Beyin gimnastikasına ehtiyacınız var, cənablar. Havalandığınızı düşünmürəm. Çünki 11 iqlimin 9-u Azərbaycanda var. Bircə insanlıq iqlimi mühitindən başqa. Bu iqtidardakı sağlar, daha doğrusu hələ ki sağlar, elə həm də sağanlar, solların əli ilə solmasalar, sol notundan başlayıb bir mahnı ifadə edəcəm sizin üçün, cənab sağçılar. Bu sizə sözüm olsun. Açığı şeiriyyatdan əlavə musiqi bacarım da var. Pianodan, sintizatordan, sazdan dıngıldadıb zümzümə edirəm. Doğrusu, hava çalıb kimisə havalandırmaq niyyətim yoxdur. O işi havalandırma sistemlərinə buraxın. Mən sizə ATƏT-dən danışım. O ATƏT-dən ki, son zamanlar sözün gerçək anlamı ilə hökumətin yanlışlarını və antidemokratik cinayətlərini dilə gətirməyə başlayıb. Ölkədə sosial düşüncə dəyişdikcə, ictimai aktivlik artdıqca rüşvət alıb tərif demək yerinə bu təşkilatda gerçəkləri danışmağa başlayıb. ATƏT ət atılsa da, bu dəfə demokratiya havasına köklənərək yapın idarə etdiyi Azərbaycanı mətbuat üçün ən düşmən ölkələrdən biri adlandırıb. Günün səsi org saytının məlumatına görə bəyanatda bunlar qeyd edilir. Azərbaycan hakimiyyəti jurnalistlərə qarşı repressiyaları dərhal dayandırmalı, söz və media azadlığını təmin etməli, mətbuat azadlığı və təhlükəsizliyi sahəsində Avropa Şurası qarşısında götürdüyü öhdəlikləri yerinə yetirməsi üçün real addımlar atmalıdır. Bu barədə Avropa Şurası Parlament Assambleyasının qış sessiyasında qəbul edilmiş Avropada media azadlığına və jurnalistlərin təhlükəsizliyinə dair təhdidlər adlı qətnamədə deyilir. Qətnamənin müəllifi Britaniyalı deputat George Fulkesdir. Buradan cənab George Fulkesə təşəkkür edirəm. Doğrudur, bizim xalqımız George-lardan, John-lardan yaramayıb. Elə ona görə də Johnny adını köpəklərinə verir bir etiraz olaraq. Bu başqa məsələdir. Sənəddə daha sonra yazılır ki, onlarla jurnalistin fiziki hücumlara, özbaşına həbslərə, hətta ölümlərə məruz qalması yol verilməzdir. Bu cinayətlərdə günahkar olanlar əsasən cəzasız qalırlar. Təhdidlər, təqiblər, hüquqi və inzibati məhdudiyyətlər, həmçinin jurnalistlərə həddən artıq siyasi və iqtisadi təzyiqlər adi hala çevrilib. Təşkilat açıq şəkildə tələb edir ki, jurnalistlərin təhlükəsizliyinə effektiv zəmanət verilməli, kütləvi informasiya vasitələrinin azadlığına xidmət edən şərait yaradılmalı və bu azadlığa təsir edə biləcək qanunlar və ya normativ müddəalardan sui-istifadə hallarının qarşısı hakimiyyət tərəfindən alınmalıdır. Azadlıq olmadan demokratiya ola bilməz, təbii ki. Polis tərəfindən jurnalistlərə qarşı zorakılıq pislənilməlidir, təbii ki. Razıyam. Burada bir haşiyə çıxım ki, açığı dəfələrlə kameralarda bulunduğumuz yerlərdə peşə borcunu gerçəkləşdirən polislərin xalqa qarşı radikalcasına zorakılığının şahidləri oluruq. Bu cinayətdir. Üstəlik 41 maddəli polis haqqında qanunda daxil olmaqla heç bir yerdə xalqla təcavüzkar davranmalısınız deyə bir şey yoxdur. Daha da önəmlisi, polis öz andında qeyri-qanuni əmrləri yerinə yetirməyəcəyinə söz verir. Digər tərəfdən, polislərin xalqa əl qaldırması onların peşə borcu arasında yoxdur. Xalq qanunda yazıldığı kimi hakimiyyətin tək mənbəyidir. Və bu isə xalqa əl qaldıran cinayətkar polislərin necə dərin bir cinayət törətdiklərini anlamaq üçün yetərli faktdır. Xalqa qarşı polisin zorakı cinayətləri ilə bağlı qanuni haşiyələri hər kəsi maarifləndirmək üçün səsləndirdim. Yuxarıda haqqında danışdığımız sənədin bir qismi isə hüquq məhkəmə sisteminə aiddir.
Sənəddə deyilir, xüsusilə əsassız cinayət ittihamları ilə sistematik təhdid edilən və uydurma dəlillərlə azadlıqdan məhrum edilən müstəqil jurnalistləri susturmaq məqsədi ilə cinayət qanunvericiliyindən istifadəni qadağan etmək lazımdır. Bir jurnalist olaraq bu sənədi alqışlayır və təqdir edir, antidemokratik Azərbaycanla bağlı yüzlərlə belə sənədlərin qəbul olmasının gərəkliyi düşüncəsindəyəm. Zaten Avropa demokratiyanın yaycısı olduğunu iddia edirsə, iddiası gərək öz dəyərlərinə də əməl etməlidir. Hesabatı tam şəkildə sizə təqdim etmək istəyirəm, çünki ATƏT-dən hər dəm bu cür gerçək, ədalətli və verilməsi gərəkən tam şəkildə təpki görməmişdik Azərbaycan hakimiyyətinə qarşı. Jurnalistlərin və kütləvi informasiya vasitələri işçilərinin mühakimə olunma hallarına təcili olaraq baxılmalı, həbs edilən bütün jurnalistlər azad edilməlidir. Jurnalistlərin ölkəni tərk etməsinə qadağı qoymaqdan çəkinməli, müstəqil xəbər agentliklərinin vergidən yayınma və ya mənfəətinin azaldılması ilə bağlı saxta ittihamlarla mühakimə olunmasına son verilməlidir. Müstəqil xəbər saytlarına giriş sistematik bloklanmasına son qoyulmalıdır. Yeganə müstəqil informasiya agentliyi olan Turana və Reportyorlarının Azadlıq və Təhlükəsizlik İnstitutuna istənilən inzibati və siyasi təzyiqlərə son qoyulmalıdır, deyə sənəddə yazılır. Hesabatın sonunda daha önəmli qisimlərdən olaraq bunlar yazılır. Azərbaycan məhkəmə çəkişməsi, hökm çıxarılması və həbs cəzası baxımından jurnalistlər üçün ən düşmən ölkələrdən biridir. 2017-ci ildə jurnalistlərə və ya kütləvi informasiya vasitələrinə qarşı 18 cinayət işi açılıb, onların əməkdaşları isə mühakimə edilib və həbs olunub. 2019-cu ilin mayına qədər 5 jurnalist peşə fəaliyyətinə görə hələ də həbsdə olub. Yeri gəlmişkən, Kanal 13-ün həmrəhbəri Əziz Qaraşoğlunun da şərlənərək əsassız həbs edilməsi də onun peşə fəaliyyəti ilə bağlı idi. Təzyiqlər isə ona fikrindən daşındırmaq üçün bir vasitə idi, təzyiq vasitəsi. Sonda, sənəddə o da vurğulanır ki, son vaxtlar 400-dən çox hökumət yönümlü jurnalist hakimiyyətdən pulsuz mənzil alıb ki, bu da ələ almanın bir vasitəsidir, deyə qeyd edilir. Bəli, açıq. Dəqiq və çox tərəfli bir təpkini özündə barındıran bir yanaşmadır. İllərlə qələmdaşlarımızı şərləyərək, həbs etdirərək cinayətlərinizi yazmaqdan çəkindirməyə, mənzillər verərək bir çox jurnalistləri yaltaqlığa, susmağa və ya xalqa qarşı xəyanətkar tərifləyici mövqe tutmağa dəvət etdiyinizdə durum işdə bu cür olur, cənablar. Yeri gəlmişkən, ATƏT Azərbaycanda seçki qabağı aralıq hesabatında da ölkəmizdə seçki öncəsi atmosferdə ciddi problemlərin olduğunu bildirmişdi. Bunlar arasında Azərbaycanda əsas hüquq və azadlıqların təmin olunmasına dair ciddi şübhələr, kütləvi informasiya vasitələrinə çıxışın və sərbəst toplaşma azadlığının məhdudlaşdırılması, bir sıra namizədlərin seçkilərdə iştirak etmək imkanından məhrum olunması, gender balansının pozulması və digərləri aiddir. Həmçinin qeyd edilib ki, Konstitusiyanın ifadə azadlığına, informasiya əldə etmək hüququna zəmanət verməsinə və senzuraya qadağa qoyulmasına baxmayaraq, bu hüquqlar müxtəlif qanunlarla ciddi şəkildə məhdudlaşdırılıb. Hesabatda ayrıca vurğulanır ki, medianın reklam bazarının məhdudlaşdırılması bir çox kütləvi informasiya vasitələrini dövlət maliyyələşməsindən asılı vəziyyətə gətirir. 30-a yaxın özəl çap nəşri hər ay prezident yanında kütləvi informasiya vasitələrinin inkişafına dəstək fondundan vəsait alır. Üstəlik onların tirajı cüzidir və də dövlətlə əməkdaşlıq edən kütlər hakimiyyətin dəstəyindən istifadə edir və rəsmi şəxslərdən məlumat əldə etmək imkanları qazanır. İç mal verilişi davam edir. Son vaxtlarda ən diqqət çəkici xəbərlərdən biri Milli Məclisdə deputat kürsüsündə əyləşən Tahir Kərimlinin "Var dövlətimi artırmıramsa o deputatlıq nəyimə lazımdır?" deyən açıqlaması oldu. Day adam öz dili ilə sərvət toplamaq üçün kresloda əyləşdiyini bundan ötə necə izah edə bilər ki? Yadımdadır, Kərimli bir zamanlar Azərbaycanımızın 100 illərdən bəri gələn himninə də dil uzatmışdı. Xalqa himn mövzusunda ağıl öyrətməyə qalxışmışdı. Tahir Kərimli. Tahir Kərimli mandatın özü üçün gərəkli olduğunu səsləndirərək açıqlanmasında daha sonra bunları deyib. Mən neçə il məhkəmə sədri olmuşam. Düşünürdüm ki, ay Allah, pensiya yaşım çatardı, təqaüdə çıxardım, rahatlıq tapardım. Əgər mən özüm üçün çalışmıramsa, var dövlətimi artırmıramsa, o deputatlıq mənim nəyimə lazımdır? Abalam, adama deyərlər, pensiyanı erkən almaq istəyirsənsə, öncə xalqı düşün. Pensiya yaşını 50-yə endirməklə bağlı qanun layihəsi ver. Kürsü sənə talamaq üçün yox, xalqa xidmət etmək üçün gərəklidir. Ay Kərimli, Tahir. Adam düşünəndə ki, vəzifəyə gəlim, ciblərimi doldurum, var dövlət toplayım, sərvətlərimi artırım kimi
Bu cür beyin sahiblərindən Milli Məclisdə xeyli saydadır. O zaman xalqın niyə kasıb və acınacaqlı hala salındığını anlamaq heç də çətin deyil. Necə təsvir edəsən bu ölkənin halını ki, böyük sənədlərdə adını yaza bilməyənlərin qolları, şahların qulları, qulların pulları, neft-qazın dolları, həyat maraqsız, insanlar vəfasız, zaman qəddar, ləkələnmiş adlar, reallaşmayan arzular, məddah yazılar, saysız yalanlar, alçalan vicdanlar, çeynənmiş mövzular, ucalan binalar, qısalan doğumlar, döyülən analar, bitməyən sonlar, sifətə geyinilən donlar, maskalar, kişilərin başındakı kraskalar, yatanlar, oyananlar, qananlar və qanmazlar, çoxalan azlar, aktiv geylər, içilən meylər, büdcəyə dəyən ziyanlar, artan ləzbiyanlar, hündür villalar, riyakar mollalar, milyon-milyon kasıblar, yalancı ibadətlər, dəyişən adətlər, çoxüstü sifətlər, qanlı Ramazan, eşidilməyən azan, cinayətlər, xalqa uydurulan rəvayətlər, həftəlik sevgilər, eş, işlətə ilgilər, bilinməyən bilgilər, üstü açıq ölülər, canlı meyitlər, ruhsuz dirilər, təsbehli mirilər və bu qədər rəngarəng mühitdə sağ qala bilən dirilər. Daha da acınacaqlısı, bunları görüb bilib susanlar, intihar və özlərini asanlar, büdcəni pusanlar, ulduzlu masonlar və yaxınlaşan sonlar. İç mal verilişini izləyirsiniz. Bölgəmizdə çox ciddi olaylar yaşanmaqdadır. İran prezidenti Həsən Ruhani ölkəsinin ali hakimiyyətini tənqid edir. İranlıların müxtəlifliyə ehtiyacı var deyərək, bütün partiya və qruplardan olanlara parlamentə seçilmək imkanının verilməsinə çağırır və bildirir ki, İrana yalnız bir siyasi qanatla rəhbərlik edilə bilməz. Çevrəmizdəki daha bir güclü ölkədə, Rusiyada isə Putin xeyli sayda səlahiyyətlərindən imtina ilə demokratiyaya doğru addımlarını atır. Beləcə, dünya dəyişir. Hakimiyyətin xalqdan zəbt edilməsini siyasilər anlamağa başlayır. Dünya necə dəyişməsin ki, bap-balaca 11 milyonluq Belarusun prezidenti Rusiya prezidentinə qəti şəkildə etiraz edir və deyir ki, Putinə qəti olaraq dedim ki, biz hansısa ölkənin bir hissəsi ola bilmərik, Belarusun suverenliyinin Rusiya tərəfindən ləğvinə gedə bilmərəm. Deyə bilirsə, kürə və yer dəyişir. İrandan, Belarusdan, Rusiyadan misal gətirdim sizə. Qonşu Ermənistan da xalq hərəkatı ilə dəyişdi. Qaldı Azərbaycan adlı məmləkətimiz. Onu isə insanlarımızın iradəsi ilə dəyişəcəyik. Zatən son seçkini saxtalaşdıraraq da hakimiyyət bu cinayəti ilə borunun bitişindəki son işığı da qapadaraq topluma tək variant olaraq xalq hərəkatını masanın üzərinə saxlamış oldu. Xəbərdən uzaqlaşmamış deyim ki, Lukaşenko daha sonra deyir, bizim öz ölkəmiz var, biz suveren və müstəqilik, biz öz beynimizlə və əlimizlə ölkəmizi tikmişik. Hansısa ölkənin bir hissəsi ola bilmərik. Belarusu ləğv etmək istəmirəm. Mən Rusiya prezidenti ilə danışıqlarda bir mənalı olaraq demişəm ki, bunu Belarusa heç kim edə bilməz, deyə Lukaşenko açıq mövqi sərgiləyir. Rusiya böyükdür, bizim ona gücümüz çatmaz. Sözümüzü deyə bilmərik yalanları ilə xalqı şantaj edən, Moskvaya yaltaqlanaraq bizim iqtidar kimi öz hakimiyyətini əbədi qurmaq haqqında düşünmür Lukaşenko. Hətta Rusiyaya öz sərt etirazını da bildirə bilir. Ancaq bizimkilər isə nəinki Putinin Rusiyasına, heç Ermənistana belə cavab verə bilməyəcək qədər acizanə məxluqlara çevriliblər. Necəmi? Dağlıq Qarabağ heç vaxt Azərbaycanın bir hissəsi ola bilməz, deyə Ermənistanın Xarici İşlər Nazirliyi bu yaxınlarda çox dəqiq, net və birmənalı şəkildə heç vaxt sözünü də cümləyə pərçimləyərək Azərbaycan hakimiyyətinə öz mesajını çatdırmış oldu. Rəsmi Bakıdakı qalustuklular isə xalqın milyardlarını oğurlamağa hərisləndiklərindən bunu heç vecimsəmədilər də. Zatən bu torpaqları onlar özlərinə vətən bilsəydilər, bu qədər cinayətləri törətməz, öz övladlarını Azərbaycan kimi gözəl ölkəni hərb yolu ilə qorumaq şərəfi ilə görəfləndirərdilər. Milyardları ölkədən uzaqlardakı offşorlara oğurlayıb daşımazdılar. Sözüm ondadır ki, Dağlıq Qarabağ heç vaxt Azərbaycanın bir hissəsi ola bilməz deyən Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Anna Nağdalyan tək yorumla ölkəsinin Qarabağı nağdıladığını bütün dünyaya bəyan etmiş oldu. Bizim hakimiyyət isə öz dırnaqarası fenomenlərini topluma dürtüşdürməklə məxsusdur. Nə imiş? Asan xidmət. Çətin həyatın var olduğu ölkələrdə asan xidmət də varmış. Bəli, məmurlardan xalqa xidmət tələb edəndə asan kəsən xidmət dili ilə danışırlar. Get kimə istəyirsən de, nidası ilə. Başqa bir fenomen, yüksək texnologiyaların üretilmədiyi ölkəmizdə Yüksək Texnologiyalar Nazirliyi də yaradan yap beyni 13-cü əsr kafasını 21-ci əsrə daşıyaraq mı analogsuz inkişafdan danışır? Dünyada analogsuz inkişaf edən ölkənin 100 minlərlə sosial yardıma möhtac olan, dövlətdən maddi yardım alan vətəndaşı da olarmış. Ancaq analogsuz inkişaf edirik.
Ölkədə korrupsiya və rüşvət cinayətlərini inkar edib, ölkədə korrupsiya ilə mübarizə idarəsi yaratan YAP beyni bu örnəkləri ilə nəinki bütün ölkəni, bir kəndi belə idarə edə bilməyəcək qədər geri zəkalı və söz qəhrəmanlarıdır. Onların təbirincə, 102 il öncə şərqdə ilk demokratik ölkəni quran bir xalqın özünə siz Azərbaycan xalqı demokratiyaya hazır deyilsiniz, deyən Qüdrət Həsənquliyevlər, Novruzovlar kimləri ilə xalqı aldatmaq olar. Olar. Bu zehniyyətlə hər cür yaranı danışmaq olar onların təbiricə. Yetər ki, xalq ayağa qalxmasın, bizi büdcəsini taladığımız kreslodan indirib gündəlik milyonlarımızdan məhrum etməsin. İç mal verilişi davam edir. Studiyada Arzu Sayadoğludur. Ötən həftə, yəni fevralın 16-sında bir sıra müxalif yönümlü partiya və təşkilatların çağırışı ilə Mərkəzi Seçki Komissiyasının önündə xalqın səsinin saxtalaşdırılması cinayətinə qarşı etiraz aksiyası keçirildi. Peşə borcumu yerinə yetirmək üçün çəkiliş apardığım yerdə zorakı polislərin cinayət törətdiklərinə və məni çobudluqla avtobusa mindirərək peşə borcumu yerinə yetirməyimə mane olmasını şahid oldum. Qanun gərək 161-ci maddə ilə bu radikal cinayətkarlara 6 aydan 2 ilədək həbs düşür. Kütləvi informasiya vasitələri haqqında qanunun 8-ci və 50-ci maddəsinə uyğun olaraq və jurnalistika fakültəsini bitirən biri olaraq bu radikal davranışı qətiyyətlə rədd edir və bir an öncə cinayətkarların cəzalandırılmasını tələb edirəm. Qeyri-qanuni şəkildə Bakıdan bir xeyli uzaqlaşdırılmağıma da bir başqa qanunsuzluq əməli kimi baxıram. Öz başınalıqdır. 90 AP692 və 90 EZ853 və ya 83 dövlət nömrə nişanlı avtomobillə törədildi. İkinci qeyd etdiyim cinayət nüansı. Azərbaycan xalqının üzərinə təcavüzkarcasına hücum çəkərək ayağını, qolunu buraraq heyvani şəkildə pepixalara boşaldan cinayətkarların bu iyrənc əməllərini görmək isə bambaşqa arzu olunmaz bir haldır mənim üçün. Öz xalqına qarşı radikalcasına zorakılıq edən həmin polislər bir an öncə qanunun önünə çıxarılmalı, cəzalandırılmalı və xalqdan üzr istənilməlidir. Hakimiyyətin tək mənbəyi olan xalqa qarşı edilən bu cinayət qəbul edilməzdir. Və hakimiyyətin sahibi olan xalq bunu bir gün gələcək ki, sorğulayacaq. Ölkədə gerçəkdən də şəxsiyyət böhranı yaşar. Bir ölkədə ki, bədənlər şəxsiyyət böhranı yaşayır, ağıl dışlanır və beyin çiyinlərin üzərində düşüncədən uzaq bir yük balonudursa, o ölkənin sabahı yoxdur demək ki. O ölkədə sifətlər təbəssüm və şəfqət üçün deyil, yaxşı görünmək və maskalanmaq üçündürsə, orada mənlik və şəxsiyyət anlayışı hissizləşib və hissizləşib demək ki. Dünən hərarətlə deyilənlər məsuliyyətsizcəsinə izahı verilmədən bugün rəfə qaldırılır və beyinlər şəxsi cibləri doldurmaq, mədələr sümük və ət, bədənlər isə paltar və çılpaqlığı reklam etmə arayışındadırsa, o ölkədə insanlıq və mədəniyyət ölübdür demək ki. Və hər şey işə götürmək üçün işçi qız, bədən, reklam bədən, hava üçün bədən, reklam üçün bədən və silsiləvi şəkildə bu vücuddakı ət parçaları əsas götürülürsə, batıbdır o ölkə, qardaşım, bacım, batmış. Mədəniyyətdən bədəniyyətə xoş gəldiniz. Və sonda verilişimiz yekunlaşmaq üzrədir. Salamat qalın deyirəm, amma mat qalın demirəm. Çünki mat qalacaq birisi siz deyilsiniz. Mat qalmayın, mat edin. Və sonda Kanal 13 olaraq bunu deməliyəm ki, YouTube-a yüklədiyimiz videolardan bizim əsas dəstəyimiz siz ola bilərsiniz. Verilişlərimizi sonacan izləyib, paylaşaraq, bəyənib, öz fikirlərinizi yaza bilərsiniz. Bu, müstəqil kanal olaraq sizin bizə edə biləcəyiniz ən böyük dəstək ola bilər. Hər birinizi, bütün videolarımızı bəyənməyə, izləməyə, paylaşmağa və fikirlərinizi videolarımızın altında yazmağa dəvət edirəm. Ümid edirəm ki, Azərbaycanımız üçün siz bunu edəcəksiniz. Təşəkkür edirəm.